Bu aşıda gəpirgənimizdə romançılar juda nazik təbiət. İncü, müstəhkəm, mənə miyyəgə aptırıb, miyyədən yürək geçib, yürəkdən qol geçirəz. Şündəyiz mi, onda fərdə bu miydi? Mənə rubabda, tarzda, tamırda, dütarda, baxal, kəza, həmməsi də fərdə bulədi. Mənə o cəhədə basıyız, mənə o nota, mənə onu basıyız, bu fərdə. Skripkədə, qıcəyədə fərdə bu miydi, dostum? Bunu anlı rəvişdə özüyüzü, yürəkiyizi qoşub, özüyüzü, idrakiyizi işlətib, qol basıb, həm qol basışız gərək, həm uş pərdəni tapışız gərək, həm uş küylü çalışız gərək. Hələ şünki mürəkkəb bu gən üçün, yine iki gün Aytepanu simfonisk orkestr deyəm, yetərli oçular, skripaçlar bu gən, rıcəçilər, ansambılda müzik ərəhvarı bu gən, mənə yeni salaklınəkə toxtasını peysləməyi, İlacımız öz gıcıydı gəpirəmizdə, skripkə demeydi. Köpçeli gıcı, gıcıydı, gıcıçilərini kar olub o gən, tamam. Allah rahmet, həmməsi mənə, kim mən digən gıcıçı bulardan, solaqdakarı oturuş, bunu çalışı, bunu pərdə basışı, bunu ensemblda abiyoşı, şu insan geçir gən. Yedi skripkə digən de ulan can hacı qoydu. Hani kanun genəkə can bağırıb, hani genəkə taşmərdim. Yedi nəmə deyimiz? Biz şülərgə nəmə deyirik? İtikad koyup, Allah rahmet etsin, hamas ötüp etti, kem bulmadık. Sağ olun. Tursun Bey'e, afsus ki vaxtımız çekerlengen, bize izletilgen vaxtı uzun xalesi getib olmaqda, hazır tinglovchilarga, muxlislarga aytar sözleriniz bolsa marhamat. Endi hurmatli aziz şinavandalar, halkımız, mehnatkeş halkımız, hammalaringizga Allah'dan sabr cemil tilayman. Yurtimiz, vatanimiz tinch bo'lsin. Ma hozir atrofimizda aylanib yurgan balo qazolar ushalarda bo'lsin. Alloh taolo o'zini bandasini Muhammadni ummatlarini hech xafa qilib qo'ymaydi. Hammamiz yaxshilikka chiqib sog'-salomat bo'lib, yo'llarda o'ynab kulib sizlarni qilayotgan xirmoniylarga baraka. Ha, ol qulim desa hech nima emas. Mana hamma pishiqchiliklarda to'ylar qilinglar. Sizlardagi shinavandalar uchun doim biz san'at ahli xizmatda bo'laylik. Uylarda to'y bo'lsin. Sizlarga tanis xatli xotirjamlik tilab qolaman. Salomat bo'linglar. Katta rahmat. Tursunboy aka, yaxshi niyatlar, ezgu tilaklar siz va oilangizga ham umr bo'yi hamroh bo'lsin. Muhtaram muxlislar, siz O'zbekiston Respublikasi xizmat ko'rsatgan artist, bastakor, sozanda va xonanda, ustoz san'atkor Tursunboy Jo'rayev bilan suhbatimizni tingladingiz. Dasturimiz so'ngida Tursunboy Jo'rayev kuyi bilan Tavakkal Qodirov ijro etgan taronani e'tiboringizga